Sıradakı video materialda isə yallıdan danışacağıq. Bu rəqs Azərbaycan xalqının keçmişinin, bugününün və milli adət-ənənələrinin ifadəsidir. Qəhrəmanlıq motivləri ilə yanaşı qədim tayfaların əhval-ruhiyyəsini, güc və birliyini özündə ehtiva edir. Ona görə də aktuallığını daim qoruyub saxlayır. Yallı etnografik mənbələrə görə qədim Azərbaycan tayfalarının ritual rəqsi sayılır. Bu dəfəki verilişimizdə qədim tarixə malik bu rəqs barədə danışmağımız isə səbəbsiz deyil. Müasir dövrdə də yallıya maraq göstərən kifayət qədər gənclərimiz var. Onlar bu rəqsin bütün elementlərini mənimsəməyə çalışırlar. Bəs görəsən, uzun tarixi yol keçərək bugünümüzə qədər gəlib çatan yallı rəqsi bu illər ərzində hər hansı bir dəyişikliyə məruz qalıbmı? Mövzunu əməkdaşımız Xəyalə Quliyeva araşdırıb. Ən qədim rəqs növlərindən biri olan, hətta xalq rəqslərimizin əsas qollarından sayılan yallı. Bu rəqs yaranışından bugünə kimi xalqımızın yaşam tərzinə, mübarizliyinə, adət-ənənəsini və birliyini özündə əks etdirir. Rəqslərimiz folklorumuzun çox geniş yayılmış növü kimi qədim tarixə malikdir. Yallı da rəqs sənətinin ilkin formasıdır. Qobustan ərazisindəki qaya üstü təsvirlər yallının tarixinin eramızdan əvvəl 5-ci minilliyə aid olduğundan xəbər verir. 4, 5. Hələ çox qədimdən insanlar sevinç və nailiyyətlərini qeyd etmək üçün əl-ələ verib dövrə vuraraq rəqs edərdilər. Qədim dövrün bu adət-ənənələri əsrlərin süzgəcindən keçərək bugün də yallı rəqsinin elementlərində özünü göstərir. Yallı cərgəyə düzülərək dəstək ilə ifa olunan kütləvi rəqsdir. Oyun zamanı yallıya kollektivin önündə gedən iştirakçı rəhbərlik edir ki, ona da xalq arasında yallı başı deyirlər. Sağ tərəfə çönürük və eyni sayda sol tərəfə çönəcək. Getdik, sağ ayaqla başlayırıq, sağ ayaqla indi çönək. Getdik, iyi. 1, 2, baş yuxarı, 3, 4, 5, 6, 7, 8. Yallıların ifası zamanın müşayiət formalarından biri də ritimli küylərdir. Yallı iştirakçıları kəpik çalmaqla, ayaqlarını yerə döyməklə, əllərini dizlərinə vurmaqla yeni bir ritmik ahəng yaradırlar. Uzun illərdə uşaqlara, yeni yetmələrə milli, xarici rəqsləri sevdirən, onlarla məşğul olan Səbinə İsmailova da yallı rəqsinin incəliklərini gənc nəslə öyrətməkdən zövq alır. Çünki bu həm də milliliyin, qədim köklərin rəqs vasitəsi ilə aşılanması deməkdir. Çox sevinirəm ki, bugünkü gündə valideynlər uşaqları rəqsə çox gətirirlər, yəni maraqları çoxdur. Və yallı rəqsinə gəldikdə isə yallı rəqsi bildiyimiz kimi həmrəylik rəqsidir, birlik rəqsidir, dostluq, mehribançılıq rəqsidir. Ona görə də bütün kollektivlərdə mən bilirəm ki, bu rəqs qurulur və bizim rəqs qrupunda da təbii ki, bu rəqs mükəmməl şəkildə qurulub. Uşaqlarımız çox böyük həvəslə bu rəqsi ifa edirlər. Yallı rəqsini tamaşalarda, milli kinolarımızda görən balacalar artıq bu rəqsi sevərək özləri ifa edirlər. Azərbaycan xalqının milli mədəni sərvəti azyaşlıların həvəslə öyrəndiyi rəqs hərəkətlərində yaşayır. Mən 10 yaşımda rəqslə məşğul oluram və yallı rəqsini daha çox məmuliyyətlə oynayıram və mən yallı rəqsini oynamağımda qürur duyuram. Mən yallı rəqsini çox sevirəm. Yallı rəqs qədimdir və ritmik rəqsidir. Mənim 10 yaşım var. Mən yallı rəqsini çox sevirəm, çünki orada çoxlu uşaqlar var. Mən çox maraqlı olur, şəndir. Mən 4 yaşımdan rəqslə məşğul oluram və yallı rəqsini xüsusilə sevirəm. Ona görə ki, yallı bizim ən şən, ritmik milli rəqslərimizdəndir. Yallı xalqı sülhə səsləyən musiqisi ilə, möhtəşəm ritmik ahəngi ilə çox böyük emosional təsirə malikdir. Bu musiqinin qüdrəti insanın daxilindəki gücü ön plana çəkir. Yallı təkcə musiqi və rəqs növü deyil, o qədim türk tarixinin başlıca möhürü, Azərbaycanın mənəvi emblemi və Azərbaycan xalqının azərbaycançılıq simvoludur. Yallı həm də həmrəylik rəmzidir. Həmrəyliyimiz daim olsun. Ələ Quliyeva, Nicat Qasımov, Sevgi Əlizadə, Həftənin yekunu üçün.